Ötən videodan da gördüyünüz kimi avtomobilimizin motor xanasına əməli başlı əl gəzdirdik və bütün hissələrini demək olar ki, tərtəmiz etdik. Avtomobilin motor xanasını yuduq, təmizlədik, bütün çirklərdən azad elədik. İndi isə gəldi. Ay, nə varsa? O, gedir elə. Bir dənə onun təzəsini almaq lazımdır. Ayam, nə var, bir dənə köpüyə bax. Avtomobilimizin karterini Kəbir usta söktü. Əgər bu videoya baxırsa, buradan da ona öz təşəkkürümü bildirirəm. Və sizin də avtomobilinizdə bu kimi problemlər varsa, heç düşünmədən sizə Kəbir ustanı tövsiyə edirəm. Çünki sənə çox gözəl bir xəbərim var. Kanalımızda izləyici sayı 5000 abunəyə çatdıqda kanalımda Smart Band giveaway-i keçirəcəm. Yəni ağıllı qol bağ. Mən isə bu hədiyyəni sənin dumağını istəyirəm. Bundan ötürü sən nə edəməlisən? Kanalıma abunə olub bu videonu bəyənib və dostlarınla paylaşmalısan ki, tez bir zamanda 5000 abunəyə çatar. İstəyirəm, hislərimi söyüşlə ifadə edeyim. Gəl, indi elə kimi seyirəm. Bu zeş də atılacaq da. Nə abi? O, siz baxmaq istəyirsiniz ki, karinoizada ona görə açmaq lazımdır. Belə də yox. Bilən nəyə gözləyirəm, açılarda elə buna var, bunlara tökürəcək də buna var. Açın orada, 13-dür. Bir də onluq olmalıdır sizə. Arxasında bir də onluq var, indi açacaq mı? Nə danışmı? Qabağa qoyaqla danışmı? Nə danışmı? Dırnağın birinci kapmaq lazımdır. Dırnağı. Baş bir şey deyək. Kaynaq suya salacaq bunu. Çox bərbat vəziyyətdədir, həddindən artıq. Səbəb nədir bu vəziyyətdə? Səbəb etdən, pis yağlardır. Təbii ki, bu sıfır probek maşın olmadığından görə bizə qədər olan prosesdir. Biz həmişə likumor yağına istifadə edirik. Amma əllərində keçən jüqli yağ sökməkdən. Va. Tapşırığım oldu.
5 dakika gəlir. Avtomobilin karteri söküldü və içinin nə vəziyyətdə olduğunu yəqin ki, çox yaxşı görürsünüz. Yağ nasosunun kəfkiri demək olar ki, tamamilə tutulmuşdu. Bütün bunların hamısını qardaşım və bir az da mən ona kömək elədim, tamamilə aradan qaldırdı. Eyni zamanda bizə karabka ustası Elvin və İsa da daima dəstək və kömək olurdu. Obo, çörək budur, va çörək, va çörək. Çörək budur, va çörək. Ah. Niyə? 40 haramilər. Qardaşım, gözlə bir də. Canım, çıx sənə. Çeçə. Dönə. Bir dəfə yürümə zor. Qardaşım, söylə. Karterin içində vəziyyətdə olduğunu yəqin ki gördünüz. Gəlin indi isə sizə yuyulmadan sonra olan vəziyyəti göstərim. Hoqqa veririk, hoqqa. Fərq nə qədər hiss olunur, yəqin ki görürsünüz. Çiçəkdir, çiçək. Arxa tərəfində çöndə? Bulka deyə, bulka. Arxa tərəfində təmizlənib demək olar ki, bir iki dəyə yedirlər. Sağla belə qaşı yazıb gedəcək, onun üçün də bu alt tərəfidir. O da niyə belə olub? Çünki biz bunun bir tərəfini yumağa verdik hal-hazırda. Vaxtımız çox azdır. Ona görə, yoxsa indi ikinci etapda bu hissəsi yuyulacaqdı. Amma bizim vaxtımız azdır. Əsas içərisidir. İçərisini yuyduqsa və salam. Belə, davam edirik. Görək başımıza nə gəlir. Bəli, bəli, bəli. Uzun müddətdən sonra, indi bilmirəm nə qədər görsənir ya yox. Mahnı sədaları altında, bu mahnının da öz tarixçəsi var, onu da danışacağım. Artıq ki, avtomobilimiz hərəkətə gəldi və evə maşınla gedirik. Olsun Allah, evə maşınla gedirik. Hə. Amma dünən bu vaxt buradan qayıdırdı. Hə, dünən bu vaxt buradan qayıdırdıq, çünki yağın ışığı yandı və motoru riskə atmadıq, qayıdırdıq da var. Nəsə, danışacağım deyirəm, hamısı haqqında ətraflı danışacağım bütün bunların hamısını. Hələ ki izləmədə qalın, belə, axır ki maşın işə düşdü. Ümid edirəm ki, bundan sonraki videolar artıq daha maraqlı və daha yaxşı olacaq. Arxa fonda yəqin ki, səs-küy çoxdur, çünki avtomobilin heç bir izolyasiya vasitələri, qapı rezilləri falan yerinə taxılmayıbdır. Polirovkaya gedirik hal-hazırda, NS Autoprint-ə, danışacağım bu haqqda. Biz harada qalmışdı? Baş dövlət yol polisi idarəsindən sonraki vəziyyəti mən sizə danışmalıydım. Videolarda çünki tez-tez söz verirdim. Deməli belə, qaydan sənədlərimizi aldıq, tex pasportumuzu götürdük, yenilən tex pasportumuzu yollandıq NS Autoprint-ə, Neymətə, Neymətin yanına. Qərar aldım ki, həm əlişə, həm və gözəl xasiyyətinə görə avtomobilimizi onun yanında polirovka elətdirək. Qardaşımı götürəcəm işdən, daha sonra isə onun yanına yollanacaq. Nə başımıza ağrıdım, keçək qaydan indi qalan yarımçıq məsələmizə. Qaydan sənədlərimizi aldıq, getdik Neymətin yanına.
Neymət avtomobilə bir baxış keçirtdi. Daha sonra Neymətin yanında boş yer olmadığı üçün ayın 22-sinə planlanmışdıq biz. 22 martda avtomobili qəbul edəcəkdi. Bu gün isə zəng vurdu, yəqin ki, işlərini biraz tez yekunlaşdırıbdı və çağırdı ki, gəlin yoxlayaq, baxaq görə elə nə göstərir. Onu da deyim ki, ilk əvvəl Neymət kiçik bir hissəni eləyəcək. O həmin istədiyi effekti alıb almamağını bildikdən sonra avtomobilin digər hissələrində cilalayacaq, polirovka edəcək. Həmin vaxt avtomobilimizi saxladıq orada. Daha sonra avtomobilin texniki baxış vaxtı çatmışdı və sığorta olunmalı idi. Sığortasını elətdirdi avtomobilin, sonra zabratda texniki baxışını keçirtdik. Təbii ki, bütün bunların hamısı evakuatorun üzərində baş verirdi. Və onu da deyim ki, texniki baxışdan qayıtdıqdan sonra gəldik qardaşımın iş yerinə. Avtomobili yığış eləyirdik. Axşam ilk dəfə iki uzun aradan sonra evə maşınla getmək istəyirdik. Və bir də bizə nə saxlasa yaxşıdır? Yağın işığı. Yəni yağın işığı yandırdı və stop motor dedi avtomobil bizə. Avtomobili dayandırmağı göstərdi bort kompüterimiz. Qardaşım da yəni üstü olaraq məsləhət görür ki, belə vəziyyətdə davam etmək olmaz. Ustadan əlavə hər bir normal insan məncə stop yazılırsa avtomobili çəkib kənarda saxlamalıdır. İnsan deyil, robotdur və istər-istəməz daha böyük xərcləri yol açacaqdı. Bir də ilk öncə biraz qorxduq ki, avtomobilin mühərrikində problemlər var və mühərriki yenidən yığdırmalı olacaq. Bilməm, bəlkə də hələ də yenidən yığdıra bilərik. Ancaq həmin an üçün axşam evə piyada getdi və səhər qayıtdı. Hansı proses baş verdi avtomobilimizdə? Karter açıldı, söküldü. Yağ nasosunda problem var idi. Həqiqətən də videoda yəqin ki, görəcəksiniz. Yağ nasosunun içindən daha kərtənkələ, sıçan ölüsü falan zarbat edirəm. Ancaq çox böyük plasmas qırıqları çıxdı. Yəni, yağın nasosun kəfkirinin ucunu tutmuşdu və bunun nəticəsində də kəfkir tutulduğu üçün mühərrikin digər işçi hissələri yağlanma olmadığı üçün motorunu suduq edə bilərdi, dağıla bilərdi. Nə yaxşı ki, söktük, baxdıq, yağ nasosu kəfkirini təmizlədik. Daha sonra avtomobili yerinə yığdıq və inandırım sizi ki, mühərrikin səsində belə dəyişiklik hiss olundu və avtomobil öz performansı əvvəlki vəziyyətindən daha da yaxşılaşdı. Bunu avtomobili ancaq sürən adamlar hiss eləyə bilir. Yəqin ki, siz də avtomobilinizdə hansısa problemlər baş verən zaman ustaya gedirsiniz və problem aradan qalxandan sonra avtomobildə olan dəyişikliyi sürücüdən yaxşı heç kim hiss eləyə bilmir. Bunu ustalar da, çox ustalar da deyirlər. Və beləliklə, yağ nasosunda baş verən problemi də aradan qaldırdı. Hal-hazırda avtomobilimiz özünü normal aparır. Ümid edirəm ki, daha məni incitməyəcək bu barədə. Gedirik hal-hazırda Qaraj Power-a. Oradan da qardaşımı götürüb gedəcək NS Auto-ya, Neymətin yanına. Görək hələ başımıza nə gəlir.